Sağ sahildə Praberikdə. Uğur Marketə yaxın Leninqrad tipli binanın ikinci mərtəbəsində gördüyünüz belə bir 3 otaqlı mənzil təcili olaraq satışa çıxdı. Ev sahibi mənzili sıfırdan təmir etmək üçün təmir işləri görməyə başlamışdı, ancaq təmir yarımçıq qalıb fikir dəyişikliyinə görə. Sıfırdan təmir etdirmək istəyənlər üçün ideal bir seçimdir. Mərtəbəsi gözəldir, proyekti gözəldir, otaqları 3 otaqdan ibarətdir və çox genişdir. Leninqrad proyektini tanıyanlar bilir. Bir daha təkrar edirəm, mənzilimiz Sağ Sahil qəsəbəsindədir, Praberikdədir. Uğur Marketə yaxın ərazidə Leninqrad tipli binanın ikinci mərtəbəsində. 3 otaqlı mənzildir, tam təmirsiz. Nömrəmiz görsənir, WhatsApp-ımız aktivdir. Ətraflı məlumat üçün əlaqə saxlaya bilərsiniz. Diqqətiniz üçün çox sağ olun.